Deməli, arada belə bir möcüzə ilə rastlaşmışam. İstəyirəm bunu bütün arıçılar, ardan başı çıxan insanlar görsünlər. Bəlkə də görüblər, amma bu sadəcə bir Allahın möcüzəsidir mən deyərəm ki. Deməli, arı beçə, iki dənə beçə verdikdən sonra artıq arıların beçə verməməsini istəmədim. Ana yuvaları götürdüyüm zaman belə bir möcüzə ilə rast gəldim. Sanki bir uşağın əli, gördüyünüz kimi, burdan sallanı bir vəziyyətdə. Biraz özümə qəribə gəldi deyib mən götürdüm. Sanki insanın əlləri. Burada 5 dənə ana yuvası var. İnsanın əlidir. Deyil, doğru deyilmi? Buradan artıq 1-2 saat bundan əvvəl bir dənə ana çıxıb şəhadət barmağından sanki. Əgər bu mənzərəni seyr etmək istəyənlər, mən bunu inşallah Allahın izni ilə saxlayacağım. Sanki bir insanın əli. Bu möcüzədir. Yəni bu. Bunu mən eyni ilə buradan demək olar ki götürmüşəm, görmüşəm və yeri şanın çökək qalıb. Gördüyünüz kimi mən bunu öz yerinə sonradan qoşmuram ki deyirəm çoxları deyər ki bu qurama bir oyundur. Bu vəziyyətdə gördüm mən ilk dəfə bunu. 15 ilə yaxındır arıçılıqla məşğulam. Bu möcüzəyə ilk dəfə belə bir formada rast gəldim. Sanki belə deyək, sevincimi gizlədə bilmədim. Bunu buradan qopartdım. Bax, yerdə qalır bu çərçivədə. Ümumiyyətlə, bu arı onun tarixində çox müqəddəs bir arıdır. Arılar hamısı müqəddəsdir. Bu onların içində sanki bir nemətdir Allah mənə verib. Arıların demək olar ki insanı çalması ilə tamamilə işi yoxdur. Çox gözəl bir şəkildə biraz yaxından çək bunu. Qutub tam çərçivələrlə dolmuş bir vəziyyətdə